Hər vaxtınız xeyir əziz tələbələr. Mən magistratura təhsil mərkəzinin məntiq müəllimi Lalə Əlizadə. Bu gün sizlərlə mövzu sınav imtahanı 2-ni məntiq suallarının izahına baxırıq. Başlayaq ilk növbədə 46 nömrəli test tapşırığından. Anaqram sualına aiddir. Əvvəlcə sözləri düzəldək. A variantındakı söz xəzri, B variantında gilavar, C variantında muson, D variantındakı söz passat, Y variantındakı söz isə leysan sözüdür. Bizdən verilən sözlər arasında dördü mənada bağlıdır. Fərqli olan sözü seçməliyik. Leysan fərqlənən variantı, yəni cavab B variantıdır. Digərləri kürəyin növləridir. Keçirik növbəti 47-ci suala. 47-ci sual ardıcıllıq sualıdır. Əvvəlcə qanunluğu müəyyənləşdiririk. 25-in rəqəmləri 2 və 5-i topluyoruz. 7 kvadratı 49 üzərinə 1 gəlir, olacaq 50. 50-nin rəqəmləri 5 və 0 topluyoruz. 5 kvadratı 25 üzərinə 1 gəlir, 26. 26-nın rəqəmləri 2 və 6-nı topluyorum. 8 kvadratı 64 üzərinə 1 gəlir, 65. 65-dən 122 almalıyıq. 6 və 5-i topluyorum. 11 kvadratı 121 üzerine 1 gelir 122. Eyni qayda ilə 122'den 26 alanda 1, 2, 2'ni topluyorum. 55 kvadratı 25 üzerine 1 gelir olacak 26. Deməli, 26'dan sual işarəsini eyni qayda ilə almalıyıq. 26'nın rəqəmləri 2'nin üzerine 6 gəlirəm 8. Kvadratı 64 üzerine bir gelende olacak 65 cevap olacak A variantı. Getirik növbəti suala, yəni 48-ci testə baxırıq. Verilən fiqurlarda 3 tane elementimiz var. Bu elementlerin ilk növbədə hərəkətinə yoxluyuruq. Qara dairəyə baxsaq, hər birini ayrı-ayrılıqda baxacağıq. Sağ diaqrafik istiqamətində qara dairə 1-2 addım atıb keçib bura. 1-2 addım atanda qara dairə keçəcək bu xanaya. 1-2 addım atanda deməli qara dairə burada olmalıdır. B variantını, D variantını, Y variantını atıram. Qalır bizdə A və C variantları. Keçirəm kvadrata. 1-2 addım atıram, keçirəm bura. 1-2 addım atıram, keçirəm bura. 1-2 addım atanda kvadrat burada olmalıdır. Baxıram ki, A variantında kvadratın yeri düzgün deyil, bu xanada olmalıydı. A variantı da gedir, deməli cavab olacaq C variantı. Ürəyin hərəkətinə də diqqət eləsək, 1, 2, 3 addım attı gəldi bu xanaya. 1, 2, 3 addım attı gəldi bu xanaya. 1, 2, 3 addım atanda deməli bu xanada olmalıdır. Doğrudan da C variantında həmin xanada verilib. Deməli, cavab olur C variantı. Keçirik növbəti 49-cu suala. Aşar operator mövzusuna aiddir. Baxırıq ki, X operator Y bərabərdir. X minus 2 vurulsun. X minus 1 operator Y plus 3 şəklində bizə operatorumuz verilib. Bizdən soruşulur ki, 4 operator 5'i hesaplayalım. Baxırıq ki, operatorun sol tərəfi x, burada da 4'dür. Yəni, yazırıq x bərabərdir 4'ə. Operatorun sağ tərəfi y, burada da 5 verilir. Deməli, y də bərabərdir 5'ə. Yerinə qoyuruq. X, yəni 4 sıxılsın 2 olacaq. 2 vurulsun. 4 sıx 1, yəni 3. Operator y, yəni 5. Üstə gəlinsin 3. Keçirəm 3 operatoru 5'i hesablamağa. Operatorun sol tərəfi x, sağ tərəfi y-dir. Yəni x-imiz 3, y-imiz 5'dir. Olacaq x minus 2. 3'dən 2 çıxdım 1, vurulsun. X minus 1. 3'dən 1 çıxdım 2, operatör. Y, yəni 5. Üstə gəlinsin 3. Keçirəm növbətiyə. Yəni bu dəfə mənə lazımdır ki, 2 operator 5'i tapım ki, yerinə yaza bilim. 2 operator 5 bərabərdir. Sol tərəfi x, sağ tərəfi y-dir. X minus 2. 2 minus 2 eləyəcək 0 vurulsun.
X minus 1, 2 minus 1, eligir 1, operatör Y, yani 5. Plus 3 yazdım. İndi baxırıq. Elə bizim məqsədimiz sıfıra vurmanın alınmasıydı. Çünki bir operator 5'in cevabını bilməsək belə, qiymətindən asılı olmayaraq sıfıra vurduqda cevap yenə də sıfır eləyəcək. Buranın cevabı sıfırdırsa, sıfırın üzerine 3 gələn eləyəcək 3. Yəni, 2 operator 5'in cevabı 3'dürsə, gətirib yuxarıda yerinə qoyuram. 1 vurulsun 3 olacaq 3, üzerine 3 gələn de olacaq 6. Yəni, 3 operator 5'in cevabı 6'dır. Getiririm burada yerine yazıram. 2 vurulsun 6 12'dir. Üzerine 3 gelen de olacak 15. Yani 4 operatör 5'in cevabı 15 oldu. Demeli doğru variant olacak. B variantı. Geçirik növbəti 50. testimize. 50. sual aşağı cədvəl sualıdır. İlk növbədə baxmalıyıq burada. Kəsişmələrə. Baxırıq ki, bizdə x və y-in kəsişməsi 12'dir. Yazırıq x plus y bərabərdir 12'ye. Baxıram ki, sonra z və 2x plus 3'ün kəsişməsi 25'dir. Yəni, z plus 2x plus 3 bərabərdir 25'e. Y ve 3z minus 1'in kesişmesi 28'i, yani y plus 3z minus 1 beraber 28'e. Bu sistem kendini hülleleme lazımdır. Evvelce sadeleştirme yaparım. X plus y beraber 12'ni saxlayıram olduğu kimi. Buradan alırıq ki, z plus 2x beraber 25'ten 3 çıxırıq 22. Y plus 3z bərabərdir 28 ilə de 1'i topluyoruz ve eləyir 29. Baxırıq ki, buradan. Eğer bizde x plus y 12'ye bərabərdirsə, y'i tapsaq olacaq 12 minus x şəklində. Buradan da z'i tapsaq, z bərabər olur 22 minus 2x şəklində. Gördüyünüz kimi y'i de z'i de x'lə əvəzləmiş olduq. Gətirib son tənlikdə yerinə yazıram. Y-in yerinə 12 minus x üstəgəl 3 vurulsun. Z-in yerinə de 22 minus 2x yazırıq. Bu bərabərdir 29'a. Olacaq 12 minus x üstəgəlinsin. 3 vur 22, yəni 66, çıx 6x bərabərdir 29'a. Alırıq ki, 12 ilə 66'nı topluyoruq, eləyəcək 78, sıx 7x bərabərdir 29'a. 7x olacaq 78, sıx 29, yəni 49. X də bərabər olacaq 7'ye. X'in qiymətini tapandan sonra gətirib yerinə yazıram. 12'dən 7 çıxırıq, bu eləyəcək 5. Y'in qiyməti 5 oldu. 22'dən 2 vur 7'ni, yəni 14'ü çıxan da bu da eləyir 8. Yəni Z'in qiyməti 8'dir. Y 5, Z de 8 olacak. Toplayan da eləyir 10. Cevap olacak A variantı. Geçirik növbəti 51. suala. 51-53. sualları verilmiş mətnə əsasən cavablandıracaq. Bizə verilib ki, Günəş və Uğur 5 gün eyni şirniyyatçıda pazarlıq edirlər. Günəş və Uğur'un adlarını qeyd edirəm. Yuxarıdan isə 5 günü qeyd eləyərək tapasam ki, hər gün hansı şirniyyatlar alınıb. İndi baxıram ki, bizə şirniyyatların adlarını sadalayıb şərtlər verir. Hər ikisi şirniyyatların bütün növlərindən almışdır. Yəni, hər adamın qabağında bütün şirniyyat adları çəkilməlidir. Hər biri bir gün də yalnız bir şirniyyat seçə bilər. Yəni, bir günün qabağında bir adama yalnız bir şirniyyat yaza bilərik. Bir neçəsini yazmaq olmaz. Uğurun ikinci gün seçdiyi şirniyyatı Günəş dördüncü gün seçir. Uğur şirniyyatları şəkər bura, paxlava, badam bura ardıcılığı ilə seçir və Günəş də eyni ardıcılıqla seçməlidir.
Uğur, simiti paxlavadan əvvəl almalıdırsa, mən bunu paxlava ilə şəkər buranın arasına yaza bilmirəm. Çünki şəkər bura paxlava ardıcıl günlərdə olmalıdır. Onda simit şəkər buradan əvvəl olmalıdır. Mən düşünürəm ki, əgər simiti mən birinci günə yazsam, onda şəkər bura, paxlava, badam buranı 2-3 dördüncü günlərə yazmalıyam. Amma şəkər buranı ikinci günə yazsam, gərək günəşin qabağında dördüncü günə yazım. Onda da şəkər bura, paxlava beşinci gün. Bəs badam bura üçün yer qalmır axı. Deməli, mən şəkər buranı ikinci günə yaza bilmirəm. Məcbur şəkər buranı üçüncü, paxlavanı dördüncü, badam buranı beşinci günə yazıram. İndi bu simit paxlavadan əvvəl yazılmalıdırsa, mən bu simiti birinci günə də yaza bilərəm, ikinci günə də yaza bilərəm. Əgər simiti birinci günə yazsam, kətə düşəcək ikinci günə. Yox, birinci günə kətəni yazsam, onda ikinci günə simit düşəcək. Baxıram ki, onda biz Uğura ikinci günə kətəni yazdığımız halda gərək günəşə də dördüncü günə kətə yaza. Uğura simit yazdığımız halda bura da simit yaza. Baxıram ki, şəkər bura, paxlava, badam bura ardıcıl olmalıdır axı günəşin qarşısında da. Birinci, ikinci, üçüncü günlərə yazıram. Bir dənə qaldı bizdə indi kətəylə simiti dəqiqləşdirmək. Şəkər bura, paxlava, badam buranı yazdım. Dördüncü günə kətə yazsam, beşinci günə simit yazmalıyam. Dördüncü günə simit yazsam, beşinci günə kətə yazmalıyam. Yəni bu versiyalarım var. 51-ci sualda deyir ki, günəş beşinci gün bu şirniyyatlardan hansıları seçmiş olar? Günəş ya simiti ya kətəni götürməlidir. Cavab olacaq B variantı. Geçirik 52-ci suala. Aşağıdakılardan hansılar fərqli şəxslər tərəfindən eyni gün seçilə bilməz? Adı verib şəkər bura və simit. Baxıram ki, günəş şəkər bura seçəndə uğur simit seçmiş ola bilər. Yəni seçilə bilər. Paxlava və kətə. Günəş paxlava seçəndə uğur kətə seçmiş ola bilər. B-də getdi. Şəkər bura paxlava. Günəş şəkər bura seçən halda uğur paxlava seçmir. Və yaxud da günəş paxlava seçən halda uğur şəkər bura seçmir. Görsə heç bir halda düz gəlmir. Deməli, uyğun gəlməyən olacaq C variantı. D variantı da verib badam bura kətə. Baxıram ki, uğur 5-ci gün badam bura seçəndə günəş kətə seçmiş ola bilər. Getdi. Y-də verib badam bura simit. Uğur 5-ci gün badam buranı seçəndə günəş simiti seçmiş ola bilər. Deməli, Y-də getdi. Keçirik növbəti 55-ci suala. İlk 3 gündə aşağıdakılardan hansı həm uğur, həm günəş tərəfindən seçilib? İlk 3 gündə baxıram ki, günəş birinci gün şəkər bura, uğur da üçüncü gün şəkər bura seçib. Cavab olur A variantı. Məsələn, B-də paxlava verib. Paxlavanı günəş ikinci gün, amma uğur dördüncü gün seçib. İlk 3 günə düşmür. Eyniylə badam buranı günəş üçüncü gün, uğur 5-ci gün seçib, ilk 3 günə düşmür. Simiti günəş 4 və ya 5-ci gün seçəcək, yəni ilk 3 günə düşmür. Kətəni yenə 4 və ya 5-ci günə seçəcək günə, yəni ilk 3 günə düşmür. Doğrudan da cavab olacaq A variantı. Geçirik növbəti 54-cü suala. Vərəqin qatlanıb kəsilməsinə aid olan bir sual nümunəsidir. Əvvəlcə vərəqi şəkildə göstərildiyi kimi açmaq lazımdır. Görürsünüz, burada sol tərəfində qırıq-qırıq xəttlər qeyd olunub. Yəni, əvvəlcə bunu sola doğru açırıq. Sonra aşağı tərəfini tamamlamaq lazımdır. Daha sonra yuxarıda görürsünüz, üç bucaqlar şəklində qırıq-qırıq xəttlər qoyulub, onları tamamlamaq lazımdır. Son halımız belə bir şəkil alınmalıdır. İndi ilk olaraq başlanğıc şəkli verilən variantlarda düzgün verilib-verilməməsini yoxlamaq lazımdır. Baxıram ki, bizdə ortada kvadrat və burada üç bucaq olmalıdır. A variantında bu üç bucağı verməyib. B variantında baxıram ki, başlanğıcda verilən bu hissə doğrudur. C variantında baxırıq ki, başlanğıcda bu hissədə görürsünüz, kvadrat kimi olmalı idi, üç bucaq kimi verilib. C variantı da getdi.
D variantında baxırıq ki, verilən fiqurda bu hissədə bizdə dairə yoxdur, amma bu hissədə dairə verilib, D variantı getdi. Y variantında baxıram, başlanğıc şəkil doğrudur. Başlayıram simmetriyaları yoxlamağa. Baxıram ki, bizdə B və Y variantı arasında qalmışıq, deyən fərq burada kvadratın olub olmamasıdır. Baxıram ki, əgər mən bu hissəni, baxın fikir verin, buradakı hissəni aşağı simmetriya eləyirəmsə, bunun bu küncündə kvadrat olmadığına görə aşağıya kvadrat düşə bilməz. Y variantı da səhvdir. Cavab olacaq B variantı. Keçirik növbəti 55-ci suala. 55-ci sual anaqram sualıdır. Verilmiş sözlərin əvvəlcə düzgün formasını tapmalıyam. Baxıram ki, variantlarda A-da bizə verilib Saturn, B variantında Günəş, C variantında Pluton, D variantında Merkuri, Y variantında Jüpiter. Baxıram ki, bunlar hamısı planet adlarıdır. Fərqlənən olacaq Günəş, cavab olacaq B variantıdır. Keçdik növbəti 56-cı suala. Qeyri-aşkar cədvəldir. Sətir üzrə baxıram. Diqqət eləsəm, görürəm ki, 7 və 9-u toplasaq eləyəcək 16. 10 və 6-nı toplasaq, bu da eləyəcək 16. Və yaxud da deyə bilərik ki, 7-dən 10 sıxıb üzərinə 9 gələndə eləyir cavabda 6. Bu şəkildə də yəni yoxlaya bilərsiniz. Eyni qayda ilə 5-in üzərinə 3 gəlirəm eləyir 8. 1-in üzərinə 7 gəlirəm eləyir 8. Yəni, birinci xananı, üçüncü xananı, ikinci xananı, dördüncü xananı topluyorum. 2-nin üzərinə 2 gəldim 4. 3-ün üzərinə 1 gəlirəm, yenə də eləyəcək 4. Deməli, növbəti də 4-ün üzərinə 8 gəldi 12. 12-nin üzərinə sual işarəsi gələndə yenə 12 eləməlidir. Deməli, sual işarəsinin qiyməti olacaq Y variantı. Keçirik növbəti 57-ci testə. 57-ci sualımız mətn sualıdır. Baxırıq ki, cədvəlimizi çəksək. A, B, C adlı şəxslər qeyd olunur. Və bunlarla bağlı 3 şərt verilib bizə. Birincisi şəhərlər, yaşlar və rəng. Bizə verib ki, A'dan 4 yaş böyük olan B Bakıda yaşayır. Yaşlar 24, 25, 28'dir. 4 yaş arasında fərq olan 24 və 28'dir. Deməli, A'dan 4 yaş böyük olan B deyirsə, deməli B'nin yaşı 28 olacaq. A'nın yaşı olacaq 24. Avtomatik C'ye kalacak 25 yaş. Ve deyir ki, B Bakıda yaşıyor. B'nin karşısında şehre yazıram Bakı. Sonra deyir ki, Bakıda yaşayan şəxsin maşının rengi bənövşəydi. Yazdıq B'nin karşısında bənövşəyini. Sumqayıtda yaşayan S'nin şəhərin karşısında S'ye yazıram Sumqayıt. Bakı Sumqayıtı istifadə elədiksə Gəncə qaldı. Yazdıq Gəncəni digər xanaya. S-nin maşının rəngi yaşıl deyil, deyir bizə. Bənövşəyi rəngi istifadə eləmişik. Yaşıl da deyilsə, deməli hansı rəng qalıb burada? Mavi, yazdıq S-yə mavi. Onda yaşıl rəng olacaq A-nın maşını. Bizə deyir S-nin yaşı. S-nin yaşı 25-dir. Maşının rəngi mavi, cavab olacaq Y variantı. Keçirik növbəti 58-ci suala. Baxırıq ki, 58-ci sual qeyri-aşkar operatora aiddir. 7 və 2-dən 19 almalıyıq. 7-ni 3-ə vururam 21, 2 çıxanda eləyir 19. 5-i 3-ə vururam 15, 1 çıxıram eləyir 14. 12-ni 3-ə vururam 36, 8 sıfıram 28.
17'ni 3'e vururam 51. 5 çıpanda da 57. 46. Cevap olacak A variantı. Getirin növbəti 59. suala. Qeyri aşağı cədvələrə aiddir. Sütun üzrə baxsam, 2'den 7'ni almaq üçün 2'ni 2'ye vurup üzerine 3 gelirim. 7'ni 2'ye vurup üzerine 3 gelirim. Bu eliyor 17. 17'ni 2'ye vurup üzerine 3 gelirim. Bu da eliyor 37. İkinci sütunda 3'ü 2'ye vurup üzerine 2 gelirim. 8. 2'ye vurup 2 gelirim. 18. 2'ye vurup 2 gelirim. Eliyor 38. Baxıram ki, növbəti sütunda 6'dan 16'ını alanda 6'ını 2'ye vurup üzerine 4 gelirim 16. 2'ye vurup üzerine 4 gelirim 36. 2'ye vurup üzerine 4 gelsem eləyəcək 76. Bizden de A plus B plus C'ni soruşur. Yani 37 plus 38 plus 76 bunu hesaplamalıyıq. Bu da eləyəcək 151. Cevab olur C variantı. Sətir üzrə də diqqət eləsəydiniz, 2'den 3'e keçəndə bir vahid artır. 3'ü 2'ye vuranda 6, 7 bir vahid artır 8, 2'ye vuranda 16, 17 bir vahid artır 18, 2'ye vuranda 36, doğrudan da 37 bir vahid artır 38, 2'ye vuranda olacaq 76. Və yaxud da sətir üzrə cəmlərə baxsaq. 2, 3, 6'ını toplayanda 11, 7, 8, 16'ını toplayanda 31, 17, 18, 36'ını toplayanda eləyir 71. 20 vahid artdı, 40 vahid artdı. İndi de 2 dəfə artı arta gedirəm ki, 80 vahid artmalı olacaq 151. Yəni cavab olacaq C variantı. Getirik növbəti 60 nömrəli testə. Çeşid ədəd əlaqələrinə aiddir. Verilən figurdakı ədədlərdən növbəti figurdakı ədədləri almalıyıq. Oxlarla əlaqələndirilib. Baxıram ki, 7 bucaqlıydı, 6 bucaqlı oldu, sonra 5 bucaqlı oldu. Deməli, növbəti də olmalıdır 4 bucaqlı. Baxıram ki, variantların hamısında bizə 4 bucaqlı verilib və istifadə olunan rəqəmlər də eynidir. Sadəcə yerləri müxtəlifdir, buna diqqət edirəm. Baxıram ki, birinci şəkildən ikinci şəklə keçəndə buradakı 2 yoxa çıxır. Yerdə qalan rəqəmlərin hamısı burada istifadə olunub. Sadəcə sıraya diqqət eləmək lazımdır. Əgər biz baxsaq burada 3, 8, 6, 7, 5, 4 sağ diaqrafın əksi istiqamətdə düzülür. Burada ama 3, 8, 6, 7, 5, 4 sağ diaqrafın istiqamətində düzülüb. Yəni, birinci şəkildən ikinci şəklə keçəndə verilən şəkildəki ən balaca ədədi atır, qalanlarını da istiqamətini, sıralamasını dəyişir. İndi baxıram ki, bu şəkildən növbətiyə keçəndə ən balaca ədədimiz 3-dür. 3-ü atıram. Artıq burada sağ diaqrafın istiqamətində 8, 6, 7, 5, 4 varsa, onda 4'ten başlayarak sağ diaqrafın əksi düzülməlidir. Yəni bu istiqamətdə 4, 5, 7, 6, 8 düzülür. Deməli, növbəti şəklə keçəndə balaca ədədimiz, yəni 4 atırıq. 5, 7, 6, 8 sağ diaqrafın istiqamətindədirsə, indi sağ diaqrafın əksi istiqamətdə 5, 7, 6, 8-i düzməliyik. Burada 5, 7, 6, 8 sağ diaqrafın istiqamətindədir. Burada sıralama ümumiyyətlə pozulub. Baxırıq ki, bizdə 5, 7, 6, 8 sağ diaqrafın istiqamətindədir. Burada 5, 7, 8, 6'da sıralama pozulub. 5, 7, 6, 8 sağ diaqrafın istiqamətdə düzülüb. Deməli, cavab olacaq Y variantı. Keçirik növbəti 61-ci suala. Xətlər sualıdır. Baxırıq ki, birinci və ikinci verilən şəkilləri birləşdirdikdə bərabərliyin sağında müəyyən bir fiqur yaratmalıyıq. İlk növbədə şəkli tamamlayıram. Baxıram ki, burada ortadan çəkilən bir xətt var. Çəkirik.
Sonra bu tərəfdə maili bir xətt çəkilib onu çəkdik. Sonra buradan görürsünüz aşağı tərəfindən belə yuxarıya doğru xətt qalxmalıdır çəkirik. Burada da aşağıya doğru xətt var çəkdik. İndi baxıram bu şəkli mən burada sağ tərəfdə yaratmalıyam. Çatışmayan xətlərim nədirsə onları çəkmək lazımdır. İlk növbədə baxıram ki, bax burada ortadakı bu uzun xətt burada verilməyib. Onda C variantını atırıq ki, C variantında həmin xətt yoxdur. B variantında ortadan belə xətt gedir və Y variantında. Ortadan gedən xətt zaten bizdə var. B və Y variantlarını atırıq. Qalır A və D variantı. A və D variantının fərqi burada əlavə belə bir xəttin çəkilməyidir. Bax, bu xətt görürsünüz burada verilib olsunsa. Bunu biz çəkməməliyik. D variantı da getdi. Cavab olacaq A variantı. Geçirik növbəti 62-ci testdə. Baxırıq ki, 62-ci test sualıdır. Verilmiş bərabərlər diqqət eləsək. Buradan mən K-nı tapsam. K bərabər olacaq. T vurulsun, M çıx 1. Üzərinə gəlinsin, Y üstə gəlinsin 1. Keçdim bura. Buradan N-i tapsam. N bərabər olacaq. T vurulsun, M çıxılsın 2. İndi baxırıq ki, burada müəyyən bir əvəzləmələr aparmaqla bizə lazımdır ki, T plus Y plus N-i tapaq. Baxıram ki, burada T vur M minus 1 burada var, T vur M minus 2 burada var. Mən bu ifadəni T vur M minus 1 minus 1 şəklində yaza bilərəm. Onda vurub atsam, T vur E minus 1 çıxılsın. T'ni 1'e vuranda da eləyəcək T. Onda baxın biz aldıq ki bu ifadə yine beraberdi. T vur E minus 1'i tapsam buradan. Bu beraber olacak. T plus N'e. Buradan biz bu ifadəni aldık. Getirirəm burada. T vur E minus 1'in yerine. T plus N'i yazıram. Belə bir ifadə aldık. K beraberdi. T plus N plus Y plus 1. Bize lazım bu T, Y, N'in cəmini tapaq. Burada T, Y, N cəmini tapsa, bu beraber olacak. Biri sol tarafa keçirdiğinde olacak. K minus 1. Demek ki cevabımız olacak. A variantı. Keçirik növbəti 63 nömrəli testdə. Verilen sözler cüt arasındaki farklı olanı bizden soruşur. Alman bir meyvənin növüdür, adıdır. Türkiye ölkə adıdır. Mangaloid irgin növüdür. Detian şəlalə adıdır. Amper isə cihaz adı deyil, ölçü vahididir. Ampermetr olsaydı, onda cihaz olardı. Fərqli olan olacaq B variantı. Bitirik 64-cü testdə. Baxırıq ki, verilən şəkillərdə hər dəfə görürsünüz bu xətt bir pillə yuxarıya doğru hərəkət edir. Yəni bir pillə qalxanda da bu yuxarıda olmalıdır. Və bu pil bir pillə yuxarı qalxdıqca baxıram ki, dəyişiklik necə gedir? Fikir versəniz, yuxarıya qalxanda bunun üstündəki dairələrə fikir verin. Bura ağ idi, qara oldu. Bura qara idi, ağ oldu. Qalan hamısı olduğu kimi qalıb. Bir pillə də yuxarıya keçəndə bu ağ idi, qara rəngə çevrilib. Bir pillə də yuxarıya keçəndə bu ağ idi, qarıya çevrilib. İndi bu bir pillə yuxarıya keçəndə buradakı qaramız ağ olmalıdır. Buradakı ağ dairəmiz isə qarıya çevrilməlidir. Yerdə qalanlar da eyni şəkildə qalmalıdır. Buna uyğun gələn variantımız olacaq A variantı. Bitirik növbəti suala. 65-ci suala baxırıq. DRKMY-ni sıfırdan ve birbirinden farklı rəqəmlər kimi verib. Mən baxıram ki, bizdə cavabda burada da DRRY soruşulub. Bizdən soruşulan, yəni axtardığımız elə bu ifadənin qiymətidir. Bir-bir variantları yerine koyup yoxlasın. Məsələn, bura qoyuram 1332-ni. R-in qiyməti 3-dür, yazıram yerine. Y-nin qiyməti 2-dir, yoxdur. D-nin qiyməti 1-dir, yuxarıda istifadə olunmuyor.
Baxıram ki, K, K, 3-ü toplayıb, burada 2 olubsa, bu yəqin ki 12-dir. Onda 2 dənə K-nın cəmi, işte 3 gələndə 12 eləyibsə, 2 K-nın cəmi bu 9 eləməlidir. 2 dənə eyni ədədi toplayanda da biz 9 ala bilmərik. Ona görə də deməli A variantı doğru deyil. Eyni qayda ilə digər variantları da yoxlayırıq. Baxırıq ki, bizdə 2664-ü yazsaq, R-in qiyməti 6-dır. Baxıram ki, bizdə əgər 2 dənə K və 6-nı toplayıb, bu 4 ilə bitibsə 14 ola bilər və yaxud da 24 ola bilər. Yoxlayıram. Baxıram ki, K, K 6-nı toplayıb 14 eləsə, onda 14-dən 6 çıxıram 8, K-ların qiyməti olacaq 4. Baxıram ki, bizdə əgər K 4 olsa, 4 ilə 4-ü toplayıb yadda da bir ədəd qalanda burada 26 ala bilmərəm, ödəməyəcək. Düşünürəm ki, əgər K-ların cəmi 7 olmuş olsa, daha doğrusu K-lar 7 olsa, 24 kimi cəm götürsə, 24-dən 6 çıxırıq, 18, K-lar 9 olsa, özür istəyirəm. 9 ilə 9-u toplayıram 18, amma yadda ədəd qalanda bu 26 keçə bilməz axı. Yenə də ödəməyəcək. Geçirik C variantına. 1885-i yerinə yazırıq. R 8 olsa, 8 plus K plus K sonu 5 ilə bitirsə, bu 15 kimi götürsə, deməli 2 dənə K-nın cəmi üzərinə 8 gələndə 15 eləyibsə, bu ikisinin cəmi 7 olmalıdır. K-lar axır rəqəmlərdir, bunları toplayanda 7 eləyə bilməz. 25 elədiyini düşünsəm, 2 dənə K-nın üstə 8 gəlib 25 eləyirsə, bu ikisinin cəmi 17 eləməlidir. Yenə mümkün deyil. C variantı da getdi. İndi isə qoyuram D variantını. 1559 olmalıdır. R-in yerinə yazırıq 5-i. 5 və 2 dənə K-nı toplayıb 9 almışamsa, burada bizlər K-ya ilk olaraq 2 qoyub yoxlamalıyam. Təbii ki, 2 ilə 2-ni toplayanda yadda ədəd qalsa belə 15 ala bilmərəm. Ödəməyəcək. K-nın yerinə 7 qoyuram. 7, 7, 14. Üstə 5 gəldim, elə də 19. 9 yazıram, 1 yadda. 5, 5, 1 də yadda olandan sonra burada 5 alınıbsa, deməli bunun yerinə 4 yazsam, toplayanda 14, 1 də yadda 15. 5 yazıram, 1 yadda. Doğrudan da 7 və 7-ni toplayanda 14, 1 də yadda olanda 15 alınır. Deməli cavab olacaq D variantı. Geçirik növbəti testimizə. Baxırıq 66-cı suala. Bağlantı sualıdır. Sol tərəfdə verilən şəkil deformasiya uğrayaraq sağdakı şəkil alınır. Və bağlar bir-birindən əlaqəsini dəyişmir, əlaqəsi qopmur. Yəni, bu nə deməkdir? Əgər K burada M-ə birləşibsə, burada da eyni qayda ilə olmalıdır. L burada Y-yə və A-ya birləşibsə, burada da həmin qayda ilə olmalıdır. Baxıram ki, K-dan bir xətt çıxıb, M-dən 3 xətt çıxıb, L-dən 2, Y-dən 4, A-dan 3, I-dən də 3 xətt çıxıb. Baxıram bu şəkildə bu dairədən bir xətt çıxıb, bu dairədən 3-ü, bu dairədən 3-ü, bu dairədən 2 xətt çıxıb. Bu dairədən 3 xətt, bu dairədən də 4 xətt çıxıb. Tək olan koordinatlarıma baxıram ki, bura K-dır və K M-ə birləşməlidir. Yazdım M-i. Sonra baxıram ki, bax, bunun koordinatı 2-dir, təkdir. Deməli, L-i gətirib yazıram bura. Sonra koordinatı 4 olan Y-di gətirib yazıram bura. Əsas məsələ indi X və Y-imiz qalıb. Hər ikisinin koordinatı 3-dür. Belə olanda baxıram ki, bu X və Y dairələri bir-birindən fərqli hansı elementə birləşib? Bunlar hər biri bir-birinə birləşib və Y-yə birləşiblər. Amma X elə birləşib, Y M-ə birləşib. Baxıram ki, bunlar arasından elə birləşəni A-dır. Deməli, X-imiz olacaq A. Digər hərfimiz də İ olacaq. Cavab olacaq C variantı. Keçirik növbəti suala. Baxırıq 67-yə. Şifrə sualıdır.
Bizə verib ki, verilən nümunələr əsasında sən qəzet verdin cümləsini şifrələməliyik, yəni tərcüməsini tapmalıyıq. Baxıram ki, bizdə variantlar O, S və N ilə başlayır. Baxıram ki, bizdə sən sözü lazımdır. Sən olan hissə buradır. Və bu da O ilə başlayır. Yəni, N ilə, S ilə başlayanları atıram ilk növbədə. Sonra bizə qəzet sözü lazımdır. Qəzet sözü burada da var, burada da var. Baxıram bu ikisini, görürsünüz neyse bunlar farklıdır. Orta olan hissəsi, baxın, ta hissəsidir. Hər ikisində var. Deməli, bizdə gəlməlidir indi ta hissəsi. Y variantında görürsünüz ta olan hissə ümumiyyətlə yoxdur. Y variantı gedir. Baxıram A və B variantı arasında qalıram. Ta əgər qəzet sözünü ifadə edirsə, onda baxıram davamına. Bizə lazımdır vermək sözünü tapmaq. Vermək sözü də burada verilir. Sonu mani ilə bitməlidir. Sonu mani ilə bitən olacaq A variantı. Keçirik növbəti 68-ci sualı. Analogiya sualıdır. Verilən nümunəyə baxsaq, Danimarkanın paytaxtı Kopenhagendir. Bizə lazımdır ki, İsveçin paytaxtını tapaq. O da olacaq Stokholm. Cavab olacaq B variantı. Keçirik növbəti 69-cu suala. Fudoşki sualıdır. 1, 2, 3, 4, 5 ədədlərini verilən cədvəldəki xanalara yerləşdirmək lazımdır. İlk olaraq baxıram ki, köməkçi olaraq mənə nə verilib? Baxıram ki, fikir verin. Bax, bu hissəyə diqqət eləsəm, ardıcıl olaraq ədədlər arta-arta gedir. Deməli, onda bura 1, bura 2, bura 3, bura 4, bura 5 yaza bilərəm. Sonra baxıram ki, başqa bizə köməkçi olaraq nə verilib? Ona uyğun şəkildə cədvəlimi davam eləməyə çalışacağım. Baxıram ki, bu hissədə də fikir verirsiniz, bax buradan bura qədər arta-arta ədədlər gedir. Deməli, onda burada da sırayla 1, 2, 3, 4, 5-i yazmaq lazımdır. 2-dən kiçik bir ədəd yazılmalısa, bura olacaq 1. Bu sətirdə burada da 1 var sütunda, burada da 1 varsa, bunlar 1 olamaz. Avtomatik bura 1-i yazıram. 1, 5, 4 işlənibsə 2, 3 qalıb. 2-ni bura yazmışamsa, bura 2 olamaz. 3-ü bura, 2-ni bura yazıram. Bu sütunda 1, 2, 3 işlənib 4, 5 qalıb. Burada 5 varsa, bura 4-ü, bura 5-i yazmalıyam. Sonra baxıram, bu sütunda 1, 3, 4, 5 işlənib qalıb 2. Baxıram ki, əslində bizdən tələb olunanların hamısını tapmışıq. Sadəcə olaraq cədvəlimizi sona qədər tamamlaya bilərik. 1, 2, 3, 4 var, 5 yoxdur. Bu sətirdə 1, 2, 3 var, 4, 5 yoxdur. 5 burada var deyən, bura 5 yazamam. 4-ü bura, 5-i bura yazdım. Bu sütunda 1, 4, 5 var, 2, 3 yoxdur. 2 burada var deyən, bura 2 yazamam. 3-ü bura, 2-ni bura yazdım. 3, 2, 1, 5 var, nə yoxdur? 4. 2, 1, 5, 4 var, nə yoxdur? 3. 2, 3, 4, 5 var. Nə yoxdur? 1. Görsün, cədvəl sona qədər doldu. Sətirdə və sütunda təkrarlanma yoxdur. Böyük kiçik işarələri də hamısı üçün ödənir. Bizdən x plus y plus z-i soruşur. X-imiz 1-dir. Y-imiz 4-dür. Z-imiz 4-dür. 1, 4, 4-ü toplayanda bu da eləyəcək. 9 cavab olacaq. A variantı. İndi isə baxırıq 70-72-ci suallara. Tərəzi sualıdır. Baxırıq ki, şərtdə bizə verib ki, L bərabərdir 2 olarsa, bu qiymətləri bizdən soruşur. Əvvəlcə L-in 2 qiymətini yerləşdirirəm tərəzidə. Baxıram ki, əgər L-in qiyməti 2-dirsə, 2, 2, 2 olacaq 6. Bura 6-dırsa, burada 6 olacaq, onda bura olacaq 12. Bunlar 12-dirsə, onda 12 ilə 12 buradan sınan yük olacaq 24. Eyni ilə burada da 24, burada da 24 yük asılmalıdır. 24 iki yerə bölünür. Bura 12-dirsə, burada 12 olacaq. Eyni ilə bura 12-dirsə, burada 12 olacaq. 12 iki hissəyə ayrılırsa, bura 6, burada 6 olmalıdır.
M tək asıldığına görə deməli M-in qiyməti olacaq 6. Baxıram ki, başqa yerdə M varsa yerinə 6-nı yazırıq. Sonra baxırıq ki, 2 dənə K 6-dan. Deməli, K-ların qiyməti də olacaq 3. K-lara yazdıq 3-ü. Sonra baxırıq ki, 12-dən 3 dənə P asılıb. Deməli, P-lərin qiyməti olacaq 4. Baxıram başqa harda P verilibsə yerinə 4 qiymətini yazıram. K-mız 3 idisə, S ilə 3-ün cəmi 12 verilibsə, deməli S-in qiyməti olacaq 9. 12, 2 hissəyə ayrılıb, 2 qola ayrılıb. Deməli bura 6-dırsa, bura da 6-dır. 2, 2N, N-in qiyməti 6-dırsa, onda N-in hər biri 1 olmalıdır ki, 1, 1, 2, 2 toplayanda 6 eləyəcək. 6, 2 hissəyə ayrılıbsa, deməli burada 3, burada 3 olacaq. 3, L və N asılıb. Bura 2 idisə, onda burada 1 olacaq. İndi baxıram, 24, 24, 24. Deməli, bura olacaq 72. Buradakı qol 72 idisə, deməli burada 72 olacaq. 72, 2 hissəyə ayrılıb. Bura 36 idisə, burada 36 olacaq. 36, 2 hissəyə ayrılıb. Bura 18 idisə, burada 18 olacaq. 18, 2 hissəyə ayrılıb. Bura 9'dursa, burada 9 olacaq. 6, 2, 1 və S. 18 veribsə S 9'dur. N'in qiyməti 3, 2, N 6 idisə N'in qiyməti 1 olacaq hamısında. Doğrudan da toplayanda 9 verir. L'i de 2 tapmışdıq. 1, 2, 6'nı toplayanda da 9 verir. Deməli bizdən S plus N cəmini soruşur. S 9'du, N 1'di, toplayanda eləyəcək 10, cavab olacaq C variantı. M'in qiyməti neçədir soruşur? M'i 6 tapmışıq, cavab olacaq D variantı. K plus L vur P'ni soruşur. K'nın qiyməti 3, L'in qiyməti 2, P'nin qiyməti 4'dür. 3 üstə gəl 2 vur 4, bu da eləyəcək 11, cavab olacaq D variantı. Keçdik 73-cü suala. Qara kətliyə aid sualdır. Verilən variantlardan dördünü birləşdirəndə yuxarıdakı fiquru almalıyıq və bizdən hansı fiquru istifadə eləmiriksə onu soruşur. Mən verilən fiquru, baxın, B variantını bu şəkildə yerləşdirə bilərəm. Yəni B variantındakı trapesiya burada olacaq. Y variantındakı paralelogramı isə bu şəkildə yerləşdirə bilərəm. Z variantındakı üç bucağı bura qoyuram. Onda A variantındakı üç bucaq da bura düşəcək. Deməli, istifadə eləyəməyəcəyimiz fiqur olacaq D variantı. Keçirik növbəti testə, yəni 74 nömrəli testə baxırıq. 74-cü suala baxsaq, mətn sualıdır. Baxırıq ki, deyir ki, A, B, S, D, Y şəxsləri qiymətlərini verib, aldığı köynəklərin və rənglərini verib. Özüm üçün qeyd edirəm A, B, S, D, Y-ni. Bir sətirdən qiymətləri, bir sətirdən də rəngləri qeyd eləməliyəm. Baxıram ki, deyir ki, şəxslərin hər biri yalnız bir köynək alıb. A'nın aldığı köynəyin qiyməti S, D, Y-dən bahadır. A, S, D, Y-nin hamısından bahalı köynək alıb. Bu qiymət baxımındandır. Bizə deyir ki, bənövşəyi rəngli köynəyin qiyməti yaşıl köynəyinkindən baha. Özüm üçün kənarda qeyd edirəm. Bənövşəyi yaşıldan bahadır. Narıncı köynəyin qiymətindən daha ucuzdur, yazdım narıncıdan ucuzdur. Narıncı rəngli köynək alan B-nin ödədiyi pul. Deməli, B-nin qabağında rəngə yazıram narıncı. Burada da özüm üçün qeyd elədim. B-nin ödədiyi pul A-dan 5 manat azdır. Baxıram ki, B-nin ödədiyi pul A-dan azdırsa, görürsünüz burada biz B-ni qeyd eləməmişdik. B də az da az ödəyibsə, deməli A, B, S, D 5 şəxs idi, 4-ü A-dan az pul ödəyibsə, deməli ən bahalı köynəyi alan A-dır.
Yani A'nın köynəyinin qiyməti olacaq 27 manat. Bunu qeyd elədik. Bizə verib ki, narıncı rəng köynəyi alan B-nin ödədiyi pul A'dan 5 manat azdır. Onda A 27 manat ödəyibsə, onda B 22 manat ödəmiş olacaq. Sonra deyir ki, mavi rəngli köynək alan D, qeyd elədi mavini. D Y'dən daha az, C'dən də daha çox pul ödəmişdi. İndi C, D, Y arasındakı əlaqəni tapdı. Bunlar 12, 14, 17 manatlıq köynəklər almalıydılar. Deməli, C'nin qabağına 12, D'nin qabağına 14, Y'nin qabağına da 17 yazdı. Biz de baxıram ki, hansı şərtdən istifadə eləməmişsə onlara baxaq. Deməli, bizdən qalıb yaşıl bənövşəyi narıncının əlaqəsini bayaq qeyd eləmişdik. Qiymət baxımından baxıram ki, cədvəldə ancaq 3 dənə xanam boşdur. Yəni, hərəsi birinə düz gəlir, bir dənə narıncını qeyd eləmişik. Narıncının qiyməti 22 manat idi və yaşıl və bənövşəyinin qiyməti ondan ucuz olmalıdırsa, baxıram ki, onsuz da A'nınki ən bahalıydı. Bura mən yaşılla bənövşəyini yaza bilmərəm. Onda narıncıdan ucuz bənövşəyi olmalısa 22'den kiçik 17 var yazıram bənövşəyini. 17'den kiçik olan 12 var ona da yazıram yaşılı. Narıncı, yaşıl, mavi, bənövşəyi istifadə olundu, qaldı kırmızı. Bize deyir ki, bunları kim alır? Yaşılı alan Z'di, kırmızını alan A'dı. O da olacak cevap B variantı. Geçirik növbəti suala. 75. testə baxırıq. Baxıram ki, 75. sualda sətir üzrə baxsam, fiqurlar müxtəlif, hamısı bir-birindən. Birindən 2 dənə, birindən 4 dənə, birindən 3 dənədir. Digər sətirdə də fiqurlar bir-birindən fərqlidir. Biri 2 dənə, biri 3 dənə, biri 4 dənə. Deməli, bu sətirdə də fiqurlar bir-birindən fərqli olmalıdır. Və birindən 3 dənə, birindən 2 dənə, birindən 4 dənədirsə, indi deməli, B-ni, Y-ni, C-ni atıram ki, 3, 2 var, bura 4 dənəli olmalıdır. Yəni, olacaq ya dairələr, ya da olacaq bizdə kvadratlar. Biz dedik ki, hər bir sətirdə verilən elementlər bir-birlərindən fərqli olmalıdır. Görürsünüz, xanaların heç birində təkrarlanan elementimiz yoxdur. Yuxarıda dairələr istifadə olunubsa, deməli, indi dairələrdən istifadə eləyə bilmərəm. Cavab olacaq D variantı. Geçirik növbəti 76-cı suala. Kiçik kvadratların tərəflərini bizə 1 santimetr verib, rənglənmiş hissənin sahəsini bizdən soruşur. Baxıram ki, bizdə əgər diqqətlə baxsanız, görürsünüz burada bu üç bucağın bu kateti 2, bu kateti görürsünüz 2 dənə xanadadır. Onda olacaq sahəsi 2 vur 2 böl 2. Bunun sahəsi oldu 2. Bunu hesapladım. Keçdim bura. Baxın, katetləri 1, 2, 3. Bu biri katetə keçsək, fikir verirsiniz, bak, bu hissəni buradan götürürüm. Bir dənə xanadır, iki dənə, üç dənə, dört dənə xanadır. Onda sahəsi olacaq. 3 vur 4, böl 2. Bu da eləyəcək 6. Geçirəm, baxıram, bu düz bucaqlıya. Düz bucaqlı da 1, 2, 3. Bu hissədə görürsünüz, buradan görünür ki, bir dənə xanadır, dört dənə xanadır. Burada iki dənə xanadır. Bu düz bucaqlıdır. Sahəsi olacaq n vur uzunluq 2 vur 4 olacaq 8. Keçdik bu düz bucaqlı 3 bucağa. Baxıram ki bizdə 1, 2, 3 dənədir. Düz bucaqlı 3 bucağın sahəsi katetlərə hasilinin yarısıdır. 3'ü vururam buradaki xəttə. Baxıram ki bak, bunu paralel şəkildə burada baxsam, yəni bu hissəni nəzərdə tutur. 1, 2, 3, 4, 5, 6 dənə xanadır. Yəni bura 6'dır. Olacaq 3 vur 6 böl 2. Bu da eləyəcək 9. Geçirəm bura. Burada 1, 2, 3 dənə xanadır. Burada da 1, 2, 3 dənə xanadır. Bunu hesaplasam 3 vur 3 böl 2. Bu eləyəcək 4 onda 5. Geçirəm bir dənə bu xana qalıb bizdə. Baxıram ki bizdə Rom şəklində də hesaplaya bilərəm. İstəsəm düz bucaqlı, üç bucaqları ayırıb da baxa bilərəm. Burada görsünüz iki dənə xanadır.
Bu hissəyə də baxsan buradan iki dənə xanadır. Yəni bu üç bucağın sahəsi 2 vur 2 böl 2-dir. Bu üç bucaqdan da 4 dənəsi var burada. Bu eləyəcək onda 8. İndi bunların hamısını toplamalıyam ki, verilən bu boş hissənin sahəsini tapım. 8 üstə gəl 2, 10. 6 gəldim 16. 8 gəldim 24. 9 gəldim 33. 4 onda 5 gəldim. Olacaq 37 onda 5. Cavab olacaq A variantı. Keçirik növbəti suala. Kub sualıdır və şərtdə bizdən uyğun olmayan variantı soruşur. Baxıram ki, bizdən əvvəlcə yuxarı üzü sağa doğru gedəndə sağa 90 dərəcə çevirməliyəm. Sağa çevirəndə bu hissəyə düşəcək. Bir dəfə də çevirəndə bura düşməlidir. Bu üz sola gedəndə sola doğru çevrilir. Buranı rənglədim. Keçdim aşağı tərəfə. Aşağı üz sağa gedəndə sola 90 dərəcə çevrilməlidir. Bu üzü mən sola 90 dərəcə çevirəndə bu şəkildə düşəcək. Sol tərəfə gedəndə sağa 90 dərəcə çevrilir. Yəni mən bunu sağa 90 dərəcə çevirəndə bu hissə rənglənəcək. Bunu təzdən bir də sağa doğru çevirəndə bu hissə rənglənməlidir. Aldım bu şəkildə. Bir-bir üzlərin əlaqəsini yoxlayıram. A variantında üç bucağın sağında xətti verib, yuxarısında ağ qaranı verib istiqamətlər düzdür. A variantı düzdür. Bizdən uyğun olmayan soruşur. Sonra baxıram ki, üç bucağın, bak burada görürsünüz solunda xətt yuxarısına ağ qara düşmüş kimi olacaq. Burada ama üç bucağın sağına xətt düşməli idi. Baxıram ki, yuxarı, üç bucağın soluna xətt, yuxarısına da ağ qara xana düşməlidir. Baxıram ki, üç bucağın yuxarısında var. İndi bu xətt baxıram ki, burada da sol tərəfində xətt var. Bu düzdür. Deməli, B variantı getdi. Keçdim C variantına. Xətt sağında da bu qara üç bucaq olan hissə yuxarısı üç bucaq olmalıdır. İndi mən baxıram ki, bu yüzdə iki dənə xətt var. İkisindən de əlaqəni yoxlamalıyam. Baxıram ki, bizdə xəttin, baxın bu hissəyə fikir verirəm. Xəttin sağında qara üç bucaq olan, görürsünüz, bitişikdə xətt olan hissəyə. Yuxarısında üç bucaq düzdür. Üç bucağın görürsünüz, arxa tərəfi bu qara olan üç bucaq tərəfi olmalıdır. Doğrudan da arxa tərəfi bu tərəfədir. Bu da düzdür. C variantı getdi. Sonra baxıram D variantında. Baxıram ki, qaranın sağ tərəfi bu xəttə bitişib və yuxarısına üç bucağın üzü aşağıya tərəf verilib bizdə. Baxıram ki, bizdə, bax, bir versiz qaraya bitişib, qaradan başlayıb xətt. Amma bizdə qara nə bu xəttdən başlamır, görürsünüz, burada da ağ tərəfdən başlayır, burada da ağ tərəfdən başlayır. D variantı səhvdir, deməli cavab olacaq D variantı. Y variantını da yoxlasa, baxıram ki, Qaranın sağında xətt, yuxarısında da ağ xana verilir. Baxıram, qaranın sağında xətt, bu 200. Yuxarısı burada üz yoxdur deyən bura bitişəcək. Yəni ağ xana olur, olacaq Y variantı da doğru. Bu da getdi, cavab doğrudan da D-dir. Geçirik növbəti sualım. 78. sualda deyir ki, anagramlardan hansında birinci sözün sonu, ikinci sözün əvvəlidir? Baxıram ki, biz də verilənlərdən söz düzəltməliyik və baxıram ki, olacaq cavab Y variantı. Qatar, bunun hərflərin yerini dəyişəndə tarla sözlərini yarada bilirik. Ama məsələn, A variantında qamış sözü düzələ bilirəm, ama muşla sözü yoxdur. Və yaxud da burada C variantında qayıq düzəldə bilirəm, yığla sözü yoxdur. Yəni B-də qaçaq sözü düzəldə bilirəm, saqla sözü yoxdur. Gördüyünüz kimi verilən sözlərdən bizə lazımdır ki, hər ikisindən söz düzəldirə bilsin. O da ki, baxırıq ki, bir dənə Y variantında qatar və taxla sözlərini düzəldə bilirik. Keçdik 79-cu suala. 79-cu sualda baxıram ki, bizə deyir ki,
Verilən şəkilin qarşısındakı ədədlər arasında əlaqə düzəltməliyik. Mən baxıram ki, burada bir dənə iki ədədi var. İki nəyi ifadə edə bilər? Ay, içində xətlər olan dairələr iki dənədir. Keçdim, indi üç dənə olan iki dənə deyən saxlayıram. Bir dənə olan nədir? Boz olan xanam bir dənədir. İndi bu ortanı müəyyənləşdirmək üçün ikinci nümunəyə baxıram. Doğrudan da içində xətlər olan bir dənə dairəm var. Qara rəngdə olan iki dənə dairəm var. Artıq bir-bir təkrarlanır, amma bayaq tapdım ki, sonuncu ədəd bozu göstərir. Boz bir dənədir. Burada da ağ bir dənədir. Keçdim o bir sənə. İçində xətt olan iki dənədir. Qara rəngdə olan dairə üç dənədir. Ağ olan dairə bir dənədir. Boz olan dairə bir dənədir. İki, üç, bir, bir şəklində olacaq. Cavab da olacaq A variantı. Keçdi 80-ci suala. Baxıram ki, verilən iki dənə şəkildən sağdakı şəkil alınır. Qarışıq, görsünüz, qara ağ xanalar var burada. İlk növbədə cəmləməni yoxlayıram. Baxıram ki, nə baş verir? Dörd halımızı yoxlayıram. Qara ilə qara, ağ ilə ağ, qara ilə ağ və ağ ilə qaranın cəminə baxıram. Fikir verirəm ki, bax, bura qaradır orta. Burada qaradır. Burada ümumiyyətlə şəkil yoxdur. Yəni qara ilə qara olan da ikisi də həmin hissə yox olur. Burada ağdır. Burada ağdır. Görürsünüz, cavabda yoxdur həmin hissə. Deməli, ağla ağ da yoxa çıxır. Baxıram ki, indi bizdə. Bu hissə, görürsünüz, bu üç bucaq qaradır. Bu üç bucaq ağdır. Həmin hissəni qara verib. Qara ilə ağın cavabı qaradır. Qaldı bizdə ağla qara. Bura ağdır, bura qaradır. Baxıram həmin hissəni ağ verib. Ağla qaranın cəmi də oldu ağ. Yoxlasın bütün üzlər üçün, bütün fiqurlar üçün hamısında ödənir. Keçirik bizdən soruşulana. Məsələn, bax, bu hissə ağdır, burada ağdır, bu yox olmalıdır. İlk növbədə C variantını atıram ona görə. Sonra baxıram ki, bizdən bura qaradır, burada qaradır. Deməli, qara ilə qaranın cəmi bizdə yoxa çıxmalıdır. B variantında görürsünüz, bu hissədə xətti qalıb. B variantı gedir. Qalırıq 3 variant arasında. Fərqli hissələrə diqqət eləsək, bəs olacaq. Baxıram ki, bizdə, məsələn, bu hissəni verib qara, bu hissəni ağ verib, cavab da qaradır, hamısında qaradır. Bunun yanındaki xana, bura ağdır, burada ağdır. Deməli, ağla ağın cəmi yox olmalıdır. Baxıram, Y variantında həmin hissəni qara verir. Y variantı da getdi. Sonra baxırıq ki, bizdə bu hissəni bizə ağ verib, bu hissəni bizə qara verib. Ağla qaranın cəmi olmalıdır ağ şəklində. Baxıram ki, bizdə ağla qaranın cəmi ağdırsa, aşağıda burada görürsünüz, ağ hissə qeyd olunmuyor. D variantı getdi. Cavab olacaq A variantı. Geçirik növbəti 81-ci suala. Kub sualıdır. Eyni bir kubun 3 dənə görünüşü verilib. Verilən bu görünüşlərə uyğun şəkildə baxmalıyıq ki, kuba uyğun açılış hansıdır? Baxıram ki, ilk növbədə 5-in aşağısı Y-nin bu boşluq tərəfinə doğru olmalıdır. Variantlardan baxıram ki, 5-in aşağısı Y-nin arxa tərəfinə doğru verilib. A variantı səhvdir. 5-in aşağısı Y-nin arxa tərəfinə doğru verilib. B variantı səhvdir. 5-in aşağısı Y-nin arxa tərəfinə verilib. D variantı səhvdir. İndi baxıram ki, mən bu 5-i aşağıya doğru 90 dərəcə çevirsəm, belə düşəcək. 5-in aşağısı Y-nin boşluğuna tərəf verilir. Burada da 5-in aşağısı Y-nin boşluğuna tərəf verilir. Qalırıq indi C ilə Y arasında. Verilən üzlər arasındakı indi əlaqələri yoxlamaq lazımdır. Mən baxıram ki, bizdə məsələn, M-in aşağısı bu Y-nin arxa tərəfinə doğru olmalıdır. Mən bu Y-ni çevirsəm aşağıya doğru 90 dərəcə. Bir dəfə çevirəndə belə düşəcək, bir dəfə çevirəndə də belə düşür. Keçdim indi bura, indi Y ilə M-in əlaqəsini tapmalıyam. Bunu aşağıya 90 dərəcə çevirmiş olsam,
Bir dəfə çevrəndə belə düşəcək, bir dəfə də çevrəndə belə düşəcək. Emin görsüz baş tərəfi Y-yə tərəf verdi. Deməli Y variantı səhvdir. Cavab olacaq C variantı. Keçirik növbəti 82-ci suala, analogiya sualıdır. Bizə verib məktəb direktoru. Məktəbi idarə edən şəxs direktordur, yəni onun başçısı direktordur. Universiteti idarə edən şəxs də rektor adlanır. Cavab olacaq C variantı. Keçdik növbəti 83-cü suala, fiqur sualıdır. Verilən qutuların üzərində operatorlar qeyd olunub. Birinci operatorun qanuna uyğunluğuna baxsaq, baxarak ki, verilən şəkli sağa doğru simetri eləyib. İkinci operatora baxsaq, əvvəlcə verilən şəkli 90 dərəcə sola çevirib, sonra sağa doğru simetri olunub. Bizdən soruşulan şəklə baxsam, ilk olaraq birinci operator simetriya deməkdir. Verilən bu şəkli simetriya etsə, buradakı bu düzbucaqlı ikimi hissəsinə baxsam, burada bu 90 dərəcə simetri olanda, sağa doğru simetri olanda bu formada düşəcək. Daha sonra ikinci operator bunu 90 dərəcə sola, sonra təzədən bir də simetri eləməlidir. Bunu 90 dərəcə sola doğru çevirsək, bu hissəsinə diqqət eləsək, bu formada düşmüş olacaq. Daha sonra isə bunu sağa simetri eləyəndə düz bucaqlı kimi hissəsi sağ tərəfə düşməlidir. B-ni atırıq, D-ni atırıq, Y-ni atırıq. Yəni cavab ya A ya C variantıdır. İçəridəki delimetlərə baxıraq. Aydın məsələdir ki, oxu sağa simetri eləyəndə bu ox üzü sola doğru düşmüş olacaq. 90 dərəcə bunu sola doğru çevirdikdə ox üzü aşağı formada belə düşəcək və daha sonra sağa simetri eləyəndə üzbəüz formada düşməlidir. C variantında istiqamət doğru deyil. Cavab olacaq A variantı. Keçirik növbəti suala. 84-86-cı aralıq mətn sualıdır. Baxırıq ki, bizə verib ki, A, B, C, D, Y şəxsləri bir illik iş qrafiki üçün həftə ərzində növbətsiz cədvəli müəyyənləşdiriblər. Bura 1, 2, 3, 4, 5, 6, 7 şəklində qeyd eləsək, bizə şərtləri verib ki, həftənin yalnız bir günü hamısı bir yerdə növbətçi olmalıdır. Heç kim ardarda 3 gün növbətçi olmamalıdır. Həftənin yalnız bir günü yalnız bir nəfər növbətçi olacaq. Keçdik digər şərtə. B yalnız çərşənbə, cümə axşamı və bazar növbətçi olmayacaq. Deməli, bu günlərdən başqa qalan günlərdə növbətçi ola bilir. Yəni, birinci, ikinci, beşinci, altıncı günlərə B-ni yazıram. Daha sonra deyir, S yalnız çərşənbə axşamı, cümə və bazar günü növbətçi olmur. Deməli, qalan günlərdə növbətçi olmalıdır. Yəni, S-ni birinci günə, üçüncü günə, dördüncü günə və altıncı günə yaza bilərik. Daha sonra deyir ki, D yalnız bazar ertəsi, cümə axşamı və cümə günü olmur. Deməli, qalan günlərdə növbətçi olacaq. İkinci, üçüncü, altıncı və bazar günlərinə D-ni yazıram. Verilən şərtlər daxilində, məsələn, bizə deyir ki, heç kim ardarda 3 gün növbətçi olamaz. Yəni, biz 1-2-yə B-ni yazmışıqsa, 3-ə B-ni yaza bilmirik və yaxud da 5-6-da B varsa 4-ə yaza bilmirik və s. bu qanunluğuna diqqət edirik. Bizə deyir ki, 84-cü sualda hamının növbətçi olduğu gün hansıdır? İndi mən baxıram ki, bizdə, məsələn, birinci gündə mən hamının növbəsi götürmək istəsəm, biz birinci günə D-ni yazamırıq axı, onda ardıcı düz gün D növbətçi olmuş olacaq. Məsələn, ikinci günə S-ni yazamırıq, ardıcı 4 gün S olmuş olacaq. Həm də yuxarıda onların növbəsi ola bilmədiyi günlərdə qeyd olunub axı. Dördüncü gün məsələn D-ni yaza bilmirik, 3 gün ardıcı düşmüş olacaq. Beşinci gündə məsələn S-ni beşinci günə yazsam 4 gün ardıcı düşmüş olacaq. Yeddinci günə məsələn B-ni yazmaq istəsəm 3 gün ardıcı B düşmüş olacaq. Qaldı bizdə bir dənə altıncı gün, yəni şənbə günü. Baxıram ki, B, C-də özü onsuz da var.
Bir dənə A ilə Y qalır. A ilə Y'ni de deməli mən 6-cı günə yaza bilirəm. Çünki şərtdə de deyir ki, onsuz da yalnız bir gün hamı bir yerdə növbətçi olmalıdır. Deməli cavab olacaq şənbə günü Y variantı. 85-ci sualda deyir ki, B'nin tək növbətçi olduğu məlum olarsa, o hansı gün növbətçi olur? Aydın məsələdir ki, birinci, ikinci gün B ilə bərabər digər şəxslər növbətçi olub. Üçüncü və dördüncü gün onsuz da B-ni yaza bilmirik. Altıncı gün yanında şəxslər var, yedinci günə yaza bilmirik. Deməli, bir dənə qalacaq beşinci gün, yəni cümə günü cavab olacaq A variantı. Keçirik 86-cı suala. Bazar günü A, D, Y şəxslərinin növbətçi olması məlumdur. D-ni yazdı, A və Y-ni də əlavə elədi. Aşağıdakılardan hansı mütləq doğrudur? Bazar ertəsi B və Y növbətçi olmuşdur. Biz də mütləq doğru soruşduğuna görə, yəni doğruluğunu 100% əmin olduğumuz variantı seçməliyik. Baxıram ki, biz də bazar ertəsi B və Y növbətçi olmuşdur. Baxıram ki, bazar ertəsində onsuz da B ilə S-ni bizə qeyd edib. Əlavə bir adamı qeyd eləməyə baxırıq ki, burada bizə verib Y de növbətçi olmuşdur. Baxıram ki, biz Y-ni növbətçi götürə bilərik ya yox. Biz tapmışdıq ki, 6-cı gün hamı növbətçi olacaq. Yəni B, C, D və A-Y növbətçi olacaq. Onda bizdə əgər bazar günü də A-Y-nin adı çəkilibsə, biz artıq birinci günə yenidən A və Y-ni qeyd eləyə bilmərik. Çünki onda 3 ardıcıl gün A və Y növbətçi olmuş olacaq. Şərtə görə də bu mümkün deyil. Və 6-cı, 7-ci günlərdə D-ni də qeyd eləmişiksə, deməli birinci günə D-ni də yaza bilmirik. Deməli B və S birinci gün növbətçi olublar. Deməli mütləq doğrudur sualın cavabı olacaq. Bazar ertəsi yalnız B və S növbətçi olmuşdur. C variantı. Keçdiyi növbəti 87-ci suala şəkil ədəd əlaqələrinə aiddir. Baxıraq ki, 12-dən 8 çıxanda eləyir 4, üzərinə 3 gəlirəm 7, 5-i çıxıram 2, üzərinə bu 4-ü gəlirəm eləyir 6. Eləcə də 8-dən 5 çıxıram 3, sağdakını toplayıram, üzərinə 8 gəldim 11, soldakını çıxıram, yəni 1-i çıxıram eləyir 10. Üzərinə 6 gəldi, yerədə 16. Növbəti də yoxlayıram. 5-dən 2 çıxdım 3. Üzərinə 17 gəldim 20. 14-ü çıxdım 6. Üzərinə 9 gəldim, yerədə 15. Və nəhayət bizdən soruşulan 7-dən 2 çıxırıq 5. Üzərinə 4 gəlirik 9. 3 çıxırıq 6. Üzərinə 14 gəlirik, yerəyir 20. Cavab olacaq A variantı. Keçirik növbəti 88-ci suala. Baxırıq ki, verilmiş kubun qarşı üzləri 2 və 5, 3 və 1 və 4 və 6 şəklindədir. Biz də bilirik ki, bir kubun 3 dənə görünən üzündə qarşı üzlər yan-yana şəkildə istifadə oluna bilməzlər. 2, 5 olan variantları atdım, aynən Z getdi. Sonra baxıram 3, 1 olan variantlar, Y variantı getdi. 4, 6 qarşı üzlü bir yerdə işlənilməzlər, B variantı getdi. Cavab olacaq D variantı. Geçirik növbəti 89-cu suala. Analogiya sualıdır. Qanunluğu müəyyənləşdirsək, ölkənin ətrafı sərhədlərlə örtülür. Biz tapmalıyıq ki, həyətin ətrafı nə ilə örtülü olur? Hasarla örtülü olur. Yəni sərhəd rolunu hasar oynayır. Cavab olacaq A variantı. Keçdik növbəti 90-cı suala. Verilmiş 4 fiqur, diqqət edirəm ki, hər dəfə sıralarında dəyişiklik olur. Baxıram ki, birinci şəkildən ikinci şəklə keçəndə bu dairə birinci xanadan silinib axıra gəlir. Yerdə qalan 3 element olduğu sırayla yazılır. İkinci şəkildən üçüncüyə keçəndə də ilk şəkil, yəni romb silinib axıra gəlib, yerdə qalan 3 dənə elementi gətirib yazırıq. Deməli, bununla növbəti şəklə, yəni sual işarəsinə keçəndə
Birinci element üst bucak buradan silinip sona yazılmalıdır. A'nı, D'ni, B'ni, Y'ni atırıp elə cevap kalır C variantı. Doğrudan da növbəti üç elementi de sırayla burada düzmüşük. Doğrudan da cevap olacak C variantı. Geçirik növbəti 91. suala. 91. sualda baxıram ki, 3 operator 4'ü tapsa, bu beraberdi. Operatorun solu x, sağı y'di. Yani x'imiz 3, y'imiz 4'tü. Yerine yazalım. 2 vur 4 operatör 3 çıkılsın 3x. Yani 3 vurulsun 3. Geçirəmeyin de bunun tersini. Yani 4 operatör 3'ü tapmalıyam ki aparıb yerine yazabilirim. Yine operatorun solu x, sağ tarafında da y verdi. Olacak 2 vur 3 operatör 4 çıkılsın. 3 vur x, yani 3 vurulsun 4. Şimdi bu sistem tənliyi həll eləməliyik. Sadəlik olsun deyə 3 operatör 4'e A, 4 operatör 3'e de B deyirəm. Olacak A bərabərdir 2B çıx 9, B bərabərdir 2A çıxılsın 12. İndi bunu həll eləməliyik. B'nin bu ifadəsini yerinə yazsam, olacaq A bərabərdir 2 vur 2A minus 12 çıxılsın 9. A bərabərdir 4A çıx 24 çıx 9. 3A bərabərdir 24'dən 9 topladıq 33. A da bərabərdir 34 böldük 3'e. Bu da eləyəcək 11. Cevabımız olacaq 11. Keçdi növbəti 92. suala. Baxırıq ki, aşağı cədvəldir. A və B plus 1'in kəsişməsi. A vur B plus 1 bərabərdir. 30'a işarəmiz vurmadı. Sonra baxıram ki, B minus 1'dən C'nin kəsişməsi. Yəni, B minus 1 vur C bərabərdir 6'ya. Daha sonra A ilə C'nin kəsişməsi, yəni A vurulsun C bərabərdir 12'ye. Bu ilk iki tənliyi tərəf-tərəfə vursam, olacaq A vur C, vurulsun B minus 1, vurulsun B plus 1 bərabərdir 30, vurulsun 6'ya. A vur C'nin cevabını bize 12 verip yazıram. 12 vur B minus 1 vur B plus 1 eləyir. B kvadrat minus 1 beraber de 30 vur 6'ya. Her tarafını 6'ya böldüm. Her tarafını 2'ye böldüm. B kvadrat minus 1 15 ise B kvadrat beraber olacak 15 ile 1'i topluyorum 16. B dəstində müsbət mənfi 4'dür. Sadəcə olaraq şərtdə natural ədəd olması şərti verildiyinə görə B-nin qiyməti olacaq 4. Bizə nə lazımdır? C vurulsun. B plus 1'i tapmaq. B-ni tapdıq. Gətirib yerinə yazsaq. 4 çıx 1 elədi 3. 3-ü nəyə vuranda 6 eləyər? 2-yə. Deməli, C-miz oldu 2. Yerine koyuram 2 vur B plus 1, yani 4 plus 1, bu da eləyəcək 10. Yani cevabımız olacak 10. Geçirik növbəti açıq sualımıza. Bizə verib ki, AB'ni 12'ye böləndə qalıqda 5, CD'ni 12'ye böləndə isə qalıqda 9 alınır. Biz baxırıq ki, bizdən AB'dən CD'ni çıxıb 12'ye bölünməsindən alınan qalığı soruşur. Biz de baxırıq ki, eğer bölənlərimiz eyni samsında 12'dirsə ve fərqin 12'ye bölünməsindən alınan qalığı soruşursa, biz de qalıqları çıxırıq. 5'ten 9'u çıxırıq, bu eləyəcək mənfi 4. Aldığımız bu mənfi 4'ün üzerine 12'ni, yəni bölən gəlir. Çünkü qalıq mənfi ola bilməz axı. Bu da eləyəcək 8. Cevabımız olacak 8. Geçti növbəti 94. suala. Sualda ilk olarak baxıram 3 tane bize şərt kimi nümunə tərəzi verilir. Birinci şərtdə verib ki bize 4A görürsünüz 3B'den aşağıdadır. Yəni 4A böyükdür 3B'den.
verib 3B, ağırdı 4C'den. Yani 3B'nin qiyməti böyükdür 4C'den. Sonra verib 4C böyükdür 3A'dan. Bu üç tane şərtə əsasən verilən tərəzilərin doğru olub olmadıqlarını yoxlamalıyıq. Baxırıq ki, bizdə ilk olaraq birincidə. Verilib ki, 4B böyükdür 5 tane C'de. Bizə BC'nin əlaqəsi lazımdır. Biz de almışdıq ki, 3B böyükdür 4C'den. Bunun her tarafını 4'e vursam olacak 12B böyükdür 16C'den. Bunun her iki tarafını 3'e vursam olacak 12B böyükdür 15C'den. Eğer 12B'nin kıymeti 16C'den büyüktüse, avtomatik 15C'den de böyük olacak da. Çünkü 16C 15C'den büyüktü axı. Demek birinci şart doğrudur. Keçirik ikinci hala. 4B büyüktürse 3A'dan. Baxırıq ki, indi B ile A'nın əlaqəsinə baxmaq lazımdır. Mən baxıram ki, bunun her iki tarafını 3'e vursam, 12B böyüktür 9A olduğunu alacağım. İndi mənə lazımdır ki, bu B ilə A'nın əlaqəsini tapmış olum. Mən baxıram ki, bizdə 12B eğer 9A'dan böyüktürsə, bizdə de 3B böyüktür 4C'den. 4C'nin özü de böyüktür 3A'dan olduğunu almışdı. Deməli, B'nin özü her tarafın 4'e vursaq. 12B böyük olacak 16, C böyük olacak 12A'dan. Yani 12B'nin özü 12A'dan büyüktür. Eğer bu 12A'dan büyükse otomatik 9A'dan da böyük olmuş olacak. Demek ki 2'ye de doğrudur. Keşke indi 3'üncüye. Verib bize şart 4A büyüktür 3C'den. İndi baxıram ki, bunun her tarafını 4'e vururam. Eləcə 16 böyüktür 12C'den. Bizde de şartı göre 4A 3B'den büyüğüydü. Ve 3B'nin de 4C'den büyük olduğunu bilirdik. Her tarafını 4'e vursa, eyni əmsala getirirəm. 16A büyüktür 12B büyüktür 16C olduğunu alırıq. İndi baxıram ki, bizde 16A 16C'den büyüktürsə, onda avtomatik 16A 12C'den de böyük olmuş olacak. Demeli buradan da alırıq ki, üçüncü de doğrudur. Geçirik dördüncüye. Dördüncü şartta verdik ki, 5A büyüktür 4B'den. Her tarafını 4'e vururam, eləyir 20A büyüktür 16B'den. Şərtə görə də 4A 3B'den böyüyüdü. Her tarafını bunun da 5'e vursam ki, eyni əmsala gəlsin. 20A böyük de 15B olduğunu alırıq. 20A'nın 15B'den böyük olması bunun 16B'den de böyük olacağı mənasına gəlmir. Deməli, buna mütləq doğru deyənməliyik. Keçdik 5'inciyə. Baxırıq ki, 5C böyükdə 4A olduğunu verib bizə. Şərtə görə də biz bilirdik ki, 4C 3A'dan böyükdür. Bunların əmsallarını eyniləşdirsək, bunu 4'e vuranda 20C böyükdür 16 alırıq. Bunu 5'e vuranda 20C böyükdür 15A olduğunu alırıq. 20C'nin 15A'dan böyük olması, onun 16A'dan böyük olmasını göstermir. Deməli, 5'i de müsbət doğru götürə bilmərik. Cevab olacaq 1, 2, 3 şəklində. Keçdik sonuncu sualımıza. Baxırıq 95. suala. Şifre sualıdır. Verilmiş bu hərflərin qarşılığındakı rəqəmlərlə uyğunlaşdırmalıyıq. Baxıram ki, son rəqəmlərdə, yəni hərflərdə 3P işlənib, burada da 3 dənə 3 işlənib. P hərfi olacaq 3. Sonda 2 dənə 7, burada da 2 dənə O işlənib, O hərfi də olacaq 7. Baxıram başqa yerdə P və O işlənməyib. Sonra keçirəm ki, 4-cü hərflər 3 dənə L, 2 dənə A var. 3 dənə 1, 2 dənə 4 var. Deməli, L hərfimiz olacaq 1, A hərfimiz də olacaq 4.
İndim. İki tane A'yla başlayan, iki tane N'yla başlayan, bir tane de S'yla başlayan var. İki tane A'yla, yani dörtle başlayanlar gitti. İki tane içiyle başlayanlar olacak mı? Tek kalan da olacak. 84.513 bu S'yla başlayan sözün kodu. M harfi hamsında 5 oldu. L harfinde taktık ki 1'di. Demeli 21.547 işlendi. Sonra bakırız 84.513 işlendi. 21.513 işlendi. Bakıram ki bu 4 ile başlayan kodun biri 547 ile bitir. Bu 46.547'di. K doldu 6. Doğrudan da 46.513 kodu var. Bu da tamamlandı. İndi bize lazımdı plan sözü. P harfinin kodu 3. L harfinin kodu 1. A'nınki 4. N'nınki 2'di. Bu oldu 3.142, yani C varyantında verilip. Geçti ikinciye. Masa sözü. M harfinin kodunu bize 5 verip, A'nı 4 verip, burada da A'nı 4 verip, S'nı da 8 verip. 5.484 Y varyantında verilip. Geçti. Üçüncü şartta. Q'nu bize 6 verip, O'nu 7 verip, M'nı 5 verip, A'nı da 4 verip. 6.754. Bu da B varyantında verilir. Demek ki doğru cevap olacak. 1C, 2E, 3B. Bununla da mevzu sınav imtihanı 2'nin mantık suallarını yakınlaştırmış oluruz. Herkese uğurlar.